Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirinin müavini Laura Cooper'la müdafiə sahəsində əməkdaşlıq məsələlərini müzakirə edib. Qriqoryan bildirib ki, iki tərəfli birgə proqramların həyata keçirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb, iki ölkənin silahlı qüvvələri arasında əməkdaşlıq və qarşılıqlı fəaliyyətin dərinləşdirilməsi vurğulanıb. Son günlər baş verənlər bu kimi hadisələr heç də təsadüfi deyil. Ermənistanın Rusiyadan üz döndürərək qərbə yönəlməsi, imzalanan sənədlər Birləşmiş Ştatlarla yeni müttəfiqlik münasibətlərinin ilk addımlarıdır. Nikol Paşinyanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Minsk sammitində iştirakdan imtina etməsi də əbəs deyilmiş. В той позиции, которая находится сегодняшний день Армения, bugün Ermənistanın mövqeyi çox qarışıqdır. Əlbəttə, qərbə doğru tullanmaq, əl oyuncağına çevrilmək asandır. Amma Ermənistanın milli maraqları, cəmiyyəti bunda maraqlıdırmı? Çünki təkcə Ermənistanın Rusiya ilə ticarətinə nəzər salsaq, bugünkü rəqəmlər olduqca yüksəkdir. Rusiyadan Ermənistana böyük miqdarda pul axını var. Sadə insanlar məhz bu haldan razıdırlar. Qərb ölkələri isə heç ilk beşlikdə belə yoxdur. Ermənistanın Rusiyaya ixracının sürəti, hətta bu ölkənin xarici ticarətinin orta sürətindən də yüksəkdir. İstənilən halda problemli münasibətlərin həll yolu tapılmalıdır. Çünki bu ölkə KTMT-nin məsuliyyətində olan ərazidir. Paşinyanın qərbin çətiri altına girməsi təkcə region ölkələri üçün yox, xüsusən də KTMT və Rusiya üçün potensial problemdir. Bugünün əsas məsələsi isə ondan ibarətdir ki, qısa müddət öncə Londonda Ermənistan və Böyük Britaniyanın müdafiə nazirlərinin 2023-2024-cü illər üçün əməkdaşlıq proqramı imzalanıb. Armeniya və Velikobritaniya podpisali proqramı сотрудничество на 23-24. Vurğulamaq yerinə düşər ki, Ermənistanın öz səhvlərini düzəltmək üçün şansı var. Qarşıdakı günlərdə Sankt-Peterburqda Müstəqil Dövlətlər Birliyinin qeyri-rəsmi samiti və Avrasiya İqtisadi İttifaqının iclası olacaq. Öncədən imzalanmış protokola əsasən, məhz orada erməni tərəfi sədrliyi öz üzərinə götürməlidir.